yellow or blue. You choose the field. You stay here. You have the ball here, okay? You are captain. Good luck, okay? Sevimli komandamıza destek olması için Neftçi rəhbərliyi tərəfindən belə bir addım atıldı. Start fiti səsləndi və uğurlar Neftçi, uğurlar flaqma. Topa ilk toxunuş məhz bizim futbolçulardan gəldi. Bir nəfərdən ibarət canlı səhət Roeni Kvaşkvadze tərəfindən. Qapıya zərbə və qapçı, qapçı Roeni topu tutur. Dördüncü dəqiqədə Brazilyalı solo xalif futbolçunun qüvvətli zərbəsi və qapçı. Cülər 5 nəfərlə gəliblər cərmə meydançasına doğru və Rauf Mehdiyev. Daha sonra müdafiəçilər təhlükəni sovuşdururlar əhsən. Belə oynamaq lazımdır, diqqətli olmaq lazımdır. Qayda pozulmayıb, topa nəzarət gürcülər də Abdüsauri. Nicolas Canales'in digər futbolçularımızın fərqlənməsini istəyir. Əsas odur ki, Neftçi qalib gəlsin. Rəşad Sadiqov. Mərkəzdə onun üzərində böyük güc düşəcək. Julius Vovay zərbə indirmək lazımdır. Xramanla yolaşır, Məlikovu görür. Məlikovun ötürməsi! Roini topu tutdu. Gol vurmaq üçün yaxşı imkan. Top bizdədir Rəşad Sadiqov. Sadiqov, Sadiqovun zərbəsi! Qapçı! Hələ ki qapçı qola mane olur. Əhsən. Bu isə Rəşad Sadiqovun qüvvətli zərbəsi. Qapçı yenə də düzgün mövqə seçdi. Şarikadze. Adı bir səhv. Zestafoninin hücumu diqqətli olmaq lazımdır. Zərbə və Rauf Mehdiyev topu tutdu. Diqqətli olmaq lazımdır və bu epizodlar həyəcan təbili olsun komandamız üçün. Belə səhvlər bağışlanmır özdə Avropa Kuboklar maçında. Jules Vobay xeyli geriyə çəkilib, uzun ötürmə. Canales başla ötürür topu. İmam Verdiyev qapçı ilə təkmə dəkdi. İmam Verdiyev, İmam Verdiyev gol! David İmam Verdiyev! Gol! Neftçi 1-0. Çox gözəl əksizum və gol! 23-cü dəqiqə Neftçi 1-0. Arzu etdiyimiz golü David İmam Verdiyev vurur. Bu futbolçunun xeyli artırdığını qeyd etmişdi maçın öncəsində. Çox gözəl gol. Canales'in mükəmməl ötürməsini qeyd etmək lazımdır. Dalhareyə toplaşan azarkeşlər ayaq üstə bu golu qeyd edirlər. Canales'den ideal ötürmə və David İmam Verdiyev. Qapçı ilə tətbiqdəyik duelden qalib ayrıldı. Əhsən. Nəhayət ki istəyimiz baş tutdu. 1-0. Çox gözəl oynadı David İmam Verdiyev. Qolların ardı gəlsin inşallah və Əniz Estafoni üzərində böyük hesablı qələbə qazanaq. Cavab maçı cavab qarşılaşmasına əla üstünlüklə yollanaq. Bunu ümid edirik. David İmam verdiyi bir imkanı var. Topu qazanırıq və Neftçi daha bir hücum təşkil edir. Rəşad Sadiqov topladı. Mərkəz ötürür topu İmam verdiyi oyunu. Sağ cinahda Vovay. Vovay topu qəbul edir. İkinci gol lazımdır. Vovay. Vovay. 2-0. Möhtəşəmsən Neftçi, əla başlamışsan Neftçi, belə davam et Neftçi. Mükəmməl qollar, Neftçi 2-0. Zestafoni şokdadır və bu şokdan lazımınca yararlamaq lazımdır. 2 dəqiqə, 2 qol. Çox gözəl start Neftçidən. Məni də yəqin hörmətli tamaşaçılar üzrlü hesab edərsiniz. Səsim batsa, hər halda məlum səbəbdən olacaq bütün bunlar. Julius Vobay topu qəbul etdi. Cərmə meydançasına daxil oldu. Sol ayağı ilə yaxın küncü. Gözəl nişan aldı. Yenə də Cavid İmamverdiyev. Bir gol, bir məhsuldar ötürmə. Oyunun hələ ki qəhrəmanı Cavid İmamverdiyevdir. 2-0. Çox gözəl. Bu təmplə davam etmək lazımdır. Rəqibi qollarla susturmaq lazımdır. Arxayınlaşmaq olmaz, əsas budur. Mentəşaşvili zərbəsi top qapı tərəfində idi. Bəxtimiz gətirdi. Mentəşaşvili 26-cı dəqiqədə diqqət mərkəzinə düşür. Çox ümumiyyətlə, Əziz Estafoni niyyətində Azərbaycan çempionatında çıxış etmiş. Daha iki futbolçu da var.
Destafoni'nin bu ucunu izleyeç. Top kapıdan aralı çeşir. Oyunlarından birine imza atıp fail görünürdü. Erik Ramos dayak yarı müdafiyeçi kimi rəqibin hücumlarının karşısına alırdı. Üçüncü gol! Ama bayrak kalktı. Flavinho oyundan kenar vəziyyətdəydi. Özüm də, hörmətli tamaşaçılar, dolu qışqırdım ama bir gözüm də yan xəta hakimindeydi. Ümid edirdim ki bayrak kalkmayacak ama Weissman ofsaya işarə etdi, bayrağını kaldırdı. Hesab 2-0 devam edir. 16 Bruno Bertuzciler biz görürük ki ikinci CFL başlayıblar. Hesab arasındaki fərqi azaltmağa çalışırlar. Bu baxımdan dikkat olmaq lazımdır. Dongadze. Top meydandan çıxır, üçüncü zərbəsi olacaq. 53-cü dəqiqə Aftsaurun yerini itirdiyi üçüncü zərbəsi. Dikkatli olmaq lazımdır. Dikkatli olmaq lazımdır. Ümid edək ki Araz Abdullayev meydana daxil olaraq komandamıza gol qazandıracaq. 3-0. 3-0. Canales sözünə vədinə əməl etdi. 3-0, 63-cü dəqiqə. Canales, Nicolas Canales, 3-0. Kapı qarşısında qarma qarşıqlıq, Araz Abdullayevin ayağı düşərli oldu. 63-cü dəqiqə, 3-0, Canales vədinə əməl etdi, söz vermişdi. Debüt maçında gol vuracağına, Avro kuboklarda, doğmaz arkeşler önündə gol vuracağına söz vermişdi və vədinə də əməl etdi. Fikir verir, adi bir vəziyyətdə müdafiəçi və qapıçıların anlaşılmazlığı və Canales 3-0 edir hesabı. Əhsən, böyük hesablı qələbə reallaşmaqdadır, belə davam etmək lazımdır. Qolçu belə olar. Vəziyyətini düzgün kimi. Kalikadze və yaxud da ki, David Muciri, Kalikadze'nin zərbəsi top qatın üstünə keçir. 17 qolla bombardir olub. Cərmə zərbəsini yerinə yetirdi, top qapının üstündən keçdi. Təhlükəli zərbə idi. Qapıdan zərbə olacaq. İmamverdiyevlə oynayır. Taban ötürməsi Sadiqova, yenidən İmamverdiyev. Aldalıcı hərəkətlər. Yerlə qapı qarşısına ötürmə alınmadı. Sadiqovun zərbəsi. Təhlükəli və gözəl alınmışdı top. Sadiqov. Bertucci. Bertucci iki futbolçunu əla keçir. Riskli hərəkətlər. Bertucci. Bertucci üçüncüsündə keçir. Vobay, Araz Abdullayev, Abdullayevin ötürməsi, İmamverdiyev sinəsi ilə qol vurmaq istəyirdi. Qafımızda 3 gol görmüşdük. Odur ki, hələ arxayınlaşmayaq, oyun 90 dəqiqədir. Vobay, Vobayın ötürməsi, Canales topa çatmır, hücum davam edir. Hələ 10 dəqiqə var, 10 dəqiqə ərzində də qapını toxunulma saxlama lazımdır. Mirsein Seydov, Seydov əl oynayır, Bertucci, 4-cü gol deyəsən gəlir. Bertucci, Bertucci'nin zərbəsi, Rayini topu çıxdı. Qanlı Səd Qurub, Mehdiyev, 83-cü dəqiqə, hücrəsləndi, David Muciri. Dərin bir ah çəkək. Ya zərbə, Mehdiyev əl oynayır. Son saniyələrdə komandamızı real qoldan xilas etdi Rav Mehdiyev. 36 yaşlı təcrübəli qapıcı. Zərbəni isə 14 nömrəli Levan Kəlikad zəndirmişdi yaxın. Neftçi 3-0, Stafoni 0. Çempionlar Ligasının ikinci təsnifat mərhələsi. İlk oyun komandamızı təbrik edirik. Finalçı səsləndi, komandamızı təbrik edirik. Möhtəşəm qələbə. Azərbaycan xalqını, Neftçini, Neftçi azarkeşlərini, bütün hər kəsi təbrik edirik, hörmətli tamaşaçılar.